Yeni Azərbaycan Partiyası icra katibinin müavini Siyavuş Novruzov partiyanın sədri İlham Əliyevə müraciət edərək onu partiyada tutduğu vəzifədən azad etmək barədə xahiş edib. Bu barədə reporta Yeni Azərbaycan Partiyasının mətbuat xidmətindən məlumat verilib. Qeyd edək ki, Siyavuş Novruzov Avqustun 18-də Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyevin kürəkəni, sabiq millət vəkili İlham Əliyevin qızının karantin qaydalarını pozularaq təşkil olunduğu toy mərasimində iştirak edib. Nəticədə Siyavuş Novruzov xüsusi karantin qaydalarını pozduğuna görə 400 manat məbləğində cərimə olunub. Həmçinin Siyavuş Novruzova Yeni Azərbaycan Partiyası tərəfindən töhmət elan edilib.